Rusiyanın Belqraddakı neft bazasında yanğın baş verib. Bildirilir ki, yanğın Ukrayna Silahlı Qüvvələrinə məxsus iki helikopterin indirdiyi hava zərbəsi nəticəsində baş verib. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov Telegram kanalında bildirib. Neft bazasında yanğın aşağı hündürlükdə Rusiya ərazisinə daxil olan Ukrayna Silahlı Qüvvələrinə məxsus iki helikopterin hava zərbəsi nəticəsində baş verib. Təlafat yoxdur, deyə Gladkov yazıb. Lakin Ukrayna Müdafiə Nazirliyi Rusiyanın Belqrad şəhərini atəşə tutması barədə rəsmi Moskvanın yaydığı məlumatı təkzib edib. Məlumata görə həmin hadisədə Ukrayna Silahlı Qüvvələrinin iştirakı olmayıb.